İran Prezidenti İbrahim Reisi bugün Türkiyəyə səfər edib. Yanvarın 4-ünə planlaşdırılsa da bir gün əvvəl Kerman şəhərində 95 nəfərin ölümü ilə nəticələnən terror aktı səbəbindən təxirə salınan səfərin proqramı zəngindir. İki ölkə arasında əməkdaşlığın dərinləşdirilməsi və İsrailin Qəzzaya hücumları da əsas müzakirə mövzularıdır. İndi biz Ankara'ya bağlanırıq, hörmətli tamaşaçılar. Ətraflı məlumatı Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu'ndan öyrənəcəyik. Yalçın, hansı xəbərlər var bu görüşlərdən? Mümtaz, İran Prezidenti İbrahim Reisinin daha evvel iki dəfə təxirə salınan rəsmi səfəri nəhayət ki bugün baş tutdu. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan və İran Prezidenti İbrahim Reisi arasında əvvəlcə təkbətək formatda, daha sonra isə nümayəndə heyətlərinin iştirakı ilə görüşlər keçirildi. Bu eyni zamanda Türkiyə-İran Yüksək Səviyyəli Əməkdaşlıq Şurasında 8-ci iclası idi. Olduqca geniş iki tərəfli məsələlərin spektri müzakirə olundu və müxtəlif sahələrə dair enerjidən, nəqliyyat, mədəniyyət və iqtisadiyyatın digər sferalarına dair, əməkdaşlığa dair sazişlər imzalandı. Beynəlxalq gündəlikdə olduqca geniş idi. Türkiyə üçün xüsusi önəm təşkil edən, kəsb edən məsələlərdən biri Türkiyə ilə İranın terrorla birgə mübarizəsi idi. Təbii ki, İran ərazisində PKK-nın bir qolu PEJAK fəaliyyət göstərir. Bu da Türkiyə üçün olduqca həssas məsələlərdən biridir. Suriya, İraq və Qəzza zolağındakı məsələ gündəlikdə idi. Bu məsələlər ətrafında olduqca ətraflı fikir mübadiləsi aparıldı və təbii ki, Cənubi Qafqaz, Türkiyəli şərhçilər, jurnalistlər də qeyd edirlər ki, bu görüşlərdə Zəngəzur dəhlizi daxil olmaqla regional vəziyyət barədə kifayət qədər ətraflı fikir mübadiləsi aparılıb. Eyni zamanda iki tərəfli gündəliyə dair məsələlər bundan sonraki saatlarda da davam edəcək. Türkiyə-İran biznes forumunun keçirilməsi nəzərdə tutulur. Bu da müxtəlif sahələrdə əməkdaşlığın və ticarət həcminin artırılmasına yönəlik bir addımdır. İki ölkə arasında ticarət həcminin 30 milyard dollara çatdırılması hədəf kimi müəyyən edilib. Ankara'dan çatdıra biləcəklərim hələlik bu qədər. Söz yenidən sizdədir, Mümtaz. Təşəkkür edirik, Yalçın.